Müdafiə Nazirliyi qarşısında kanalımıza müsahibə verən Ruslan Əlizadə bildirir ki, onun oğlu Beyləqan rayon Ensaylı hərbi hissədə xidmət edirmiş və mart ayında hərbi qospitala yerləşdirilib. Sözü gedən qospitaldan qaçaraq bir xanım və xanımın övladı ilə birlikdə yaşadığı ünvana gəlib. Ruslan Əlizadə vəziyyəti xoş qarşılamayaraq xanımı öz evinə, oğlunu isə hərbi qospitala geri göndərib. Aprel ayının 5-də geri göndərdiyi övladı ilə həmin ayın 22-sinə qədər əlaqə saxlaya bilib, lakin daha sonra əlaqəsi itib. Geridə qoyduğumuz aylar ərzində övladını axtaran ana onun tapılması qarşılığında həbs edilməsinə də razı olduğunu bildirir. Təfərrüatlar video reportajda. Tovuz rayon Əlbəyli kəndindən gəlmişəm. Bəli. Şikayətim odur ki, İsmailov Ələsürfət oğlu, oğlum oktyabrın 20-sində əskəriyə gedibdi hərbi xidmətə Tovuz rayonuna. Nədir, haradasa bu martın 8-də nədir, qospitala gəlmişdi. Oradan qaçmışdı. Oradan qaçandan, hə. Oradan gələndən sonra özünlə bir xanım gətirmişdi. Uşaqlı bir qadın idi. Arvat uşaqlı dedi ki, bu mənim arvat uşağımdır. O qadın da gəldi, getdi. Apardıq o qadını yerinə qoyduq, uşağı da apardıq, öz yerinə qoyduq. 3 dəfə aparıb mən o uşağı yerinə qoymuşam. O uşaq 3 dəfə, bəli, nədir, qospitala 3 dəfə aparıb qospitala qoymuşam. Beyləqanın qospitalına. Bilmirəm, deyəsən hansısa bir problemi olub, onu bilmirəm dəqiq. Ondan bəri də heç bir, elə bil, nədir, aprelin 22-sinə qədər bizim əlaqəmiz olubdu oğlumla. Ondan sonra heç bir əlaqəm olmayıbdı. Hər yerə də müraciət eləmişəm. Heç bir xəbər ala bilmirəm, heç bir məlumat ala bilmirəm. Oğlumun 18 yaşı var, o qadının yaşı çox idi, hansısa 24-26 yaşı olardı. Aparıb evinə qoymuşduq. Evini tanıyırsınız, eləmi? Bəli. Axırıncı səfər Beyləqana, qospitala, hərbi qospitala qoymuşam. Elə aprel ayıdır, haradasa ayın 5-i olardı. Aprelin 5-i olardı. Təhvil verir. Amma ayın 22-sinə qədər bizim əlaqəmiz olubdur. Hansı ayın? Aprelin 22-sinə qədər. Sonra nə oldu? Ondan sonra heç bir əlaqəm yoxdur. Hər yerə müraciət eləmişəm. Bankamatdır. Tovuz rayonu. Özlərinin bəli, hərbi korpuslarına, hər yerə. Heç bir məlumat ala bilmirik. Mən düşünürəm ki, mənim uşağımın başına yəqin ki, nəsə gətiriblərmi, ya bu işin içində nəsə var ki, bu uşağın adı belə yoxdur vəyinində. Yəni, elə bir şey ola bilər. Mən bu uşağı əskəriyə yola salmışam. O nətər itə bilər, nətər yox ola bilər. İstədiyi vaxt nətər girib çıxa bilər qospitaldan. Beyləqandan sizə nə dedilər? Dedilər ki, bu uşaq ümumiyyətlə burada yoxdur. Oğlum, dadı yoxdur bu uşağın Beyləqanda. Bəs siz demədiniz ki, bəs mən bura təhvil vermişəm? Mən dedim, dedim, sadəcə o işə baxmırıq. Nədir, gedin, oturun, gözləyin, hava xəbər çıxacaq, onda da sizə məlumat verişik. Sizin uşağınız fəraridir. Əgər uşağın fəraridirsə, onu tutsunlar da cəzalandırılsın. Amma belə öz başınalıq olmasın. Mən bilmirəm, mənim uşağım salamatdır ya yox. Sadəcə xahiş eləyirəm ki, kömək eləyəsiniz. Çox xahiş eləyirəm. Yəni, mən uşağımı tələb eləyirəm. Mənim bir dənə oğlum var. Yeganə bir oğlumdur. Özüm də tək qadınam. Sadəcə istəyirəm ki, o evladım tapılsın. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.